De biz bu zənglərə davam da elətdirə bilərdik və nə qədər sizin suallarınız var və hələ nə qədər suallarınız olacaq. Yəni biz bütün bəşəriyyət əslində bugün heç vaxt yaşamadığımız bir dönəmə qədəm qoyub, heç vaxt planlaşdırmadığımız, heç vaxt görmədiyimiz şeylər baş verməkdədir. Harada yaşamamızdan asılı olmayaraq və bu həqiqətən də bir gəminin göyərtəsində olduğunu biz bugün hiss edirik. Fərq etməz sən zənginsən, yoxsulsan, hansı təbəqənin nümayəndəsisən, siyasətə iştirak edirsən, etmirsən, sən siyasətə qarışırsın, siyasətinə qarışır. Bugün biz həqiqətən heç vaxt ağlımıza gətirmədiyimiz bir dönəmi yaşamaqdayıq və bugün bu qədər külli miqdarda sualların meydana çıxması yalnız təbiidir. Və bu suallar meydana çıxdıqca onlar öz həllini tapmalıdır. Və mən burada ABŞ-da hər saat bunun fərqindəyəm. Heç vaxt görmədiyim e-maillər almaqdayam. Elektron bələdiyyədən, burada əlbəttə ki, bələdiyyə özü bir hakimiyyətdir. Hər bir ştatın nə qədər bələdiyyəsi vardır. Amma hər bir ştat özü özlüyündə dövlətdir və s. Amma bugün Azərbaycanda bu qədər suallar bizim beynimizə gəldiyi halda, yeni situasiyalar yarandığı halda, baxın, biraz əvvəl Əli bəy danışırdı ki, bəs bu maaşlar ödənilməlidir, xəstəlik bilirsənləri ödənilməlidir. Amma yeni situasiyalar çıxır. Məsəl üçün, taksi sürücülərini kim ödəyəcək? Evdə qalanları necə olacaq? Nə qədər pul var? Bunun üçün pulumuz var mı, yox? Hansı puldan ayrılacaq? Yəni, külli miqdarda yeni suallar çıxır və onların çıxması qaçılmazdır. Amma mən onu da görürəm ki, bugün biz dövlətin bu böhranı idarə etməsini görmürük. O ki, orta bir surətdə idarə olunur. Yaxşı gəlir Dünya Səhiyyə Təşkilatı var. Çünki Azərbaycan iqtidarı öz vətəndaşlarını eşitmir. Dünya Səhiyyə Təşkilatı heç olmazsa mandatory, mütləq surətdə göndərməkdə olduğu tələblərin bir qismi yerinə yetirilməkdədir. Yəni, o iaşə obyektlərinin bağlanması, restoranların, diskotekaların və s. və laxır məktəblərin. Amma baxın, biz həyəcan təbili çalanda hələ bu tələbat yox, bu tələb yox idi. Və biz xəbərdarlıq edirdik ki, bağlamaq lazımdır. İş görmək, gözləmək ki, gəlsin sənin qapını döysün. Və potensial olaraq hər bir şəxs bugün bu ölümcül virusun daşıyıcısı ola bilir. Biz bunu bilmirik. Bunun üçün inkubasiya müddəti indiyə dək deyirdilər ki, 2 həftədir. İndi isə deyirlər ki, bəlkə də 1 ay olması mümkündür. İndiyə dək düşünürdülər ki, o yalnız damcı vasitəsilə öskürək, askırmaq vaxtı keçir. İndi isə deyirlər ki, xeyr, bu təmas vaxtı, stolun üstündən, əlin teması ilə və s. Yəni, nə qədər bilmədiyimiz suallar vardır və bu dönəmdə biz dövlət rəhbərlərinin iş başında görməyimiz bizim yalnız çox təbii tələbimizdir. Və biz biraz əvvəl izləyicimizin dediyi kimi, bütün dünya ölkələrində biz briefinglər keçirildiyini görməkdəyik. Saat basat, hər gün adamlar işləyirlər və hesabat verirlər və adamların deyinə girən və yerinə yaranan situasiyalarla bağlı tələ ölçü götürməkdədirlər. Serbiya prezidenti hətta koronavirusdan bağlı o briefingdə ona sual verəndə özünün də burnu axırdı. Öskürürdü adam yazıq. Amma xəstə yenə də gəlib briefingini keçir. Geri gəlmişkən artıq onun da həmin o qapalı yerdə prez briefing keçirilməsi doğru deyildir. Məsələn, dünən artıq mən ABŞ-da dediyim kimi hər gün görmədiyimiz mənzərələr görməkdəyik. ABŞ prezidentliyinə namizədlərin debatı keçirilirdi Joe Biden'la Bernie Sanders arasında. Axı, artıq orada heç bir auditoriya yox idi. Yalnız 2 danışan var idi və sual verən jurnalistlər vardı və jurnalistlərlə o çıxış edənlər arası nə qədər böyük bir məsafə vardı və Bernie Sanders bitəndən sonra da sadəcə olaraq sağ ol dedi, belə ayrıldı. Getdi. Yəni, bu debatı siz təsəvvür edirsinizmi, nə qədər adam gəlib oturmaq istərdi? Yəni, bugün artıq həmin o press briefinglərdə keçirəndə onun formatını dəyişmək məcburiyyəti. Yəni, bu milyonlarla planetdə adamın həyatını dəyişməkdədir. Mənim də həyatımı dəyişməkdədir. Ona görə mən Əli bəy bu sualı da verdim ki, bəs sizin həyatınız bu necə dəyişir? Yəni, dəyişməməsi yanlışdır. Bəli, biz həyatımızı dəyişməliyik. Özümüzü mühafizə etmək üçün, yaxınlarımızı mühafizə etmək üçün və dövlətimizi qorub saxlamaq üçün. İtaliyada biz baş verənlərin bugün hər 4 dəqiqədən bir İtaliyada adam ölür koronavirusdan. Bu dəhşətli bir statistikadır. Və İtaliya kimi yüksək səhiyyəsi olan bir ölkədə, Avropanın mərkəzində bugün koronavirusun episentri artıq Asiya deyil, Avropadır. İnkişaf etmiş dünyadır.
bəs bizi, biz necə bunu keçirəcəyik? Yəni, dedin ki, söhbət yalnız vaxt məsələsidir. Bir həftə ola bilir, iki həftə ola bilir, bir ay ola bilir. Yalnız artıq bu qlobal pandemi ilə bağlı iş görmək lazımdır. Ay, yatanlar, oyanın və iş görün. Görürsünüz, adamların nə qədər sualları yaranır. Təkcə o Dünya Səhiyyə Təşkilatının dediyi kimi bağlamaqla, hansısa obyektləri, yaşlı obyektləri bağlamaqla iş keçmir ki. Bəli, bu obyektləri bugün bağlamaq lazımdır ona görə ki, adamlar hamısı eyni vaxtda xəstələnməsinlər, hamısı eyni vaxtda reanimasiya düşməsinlər və xəstəxanalarda çarpaylar tapılmasın deyə ona görə ertələnmək məcburiyyət. Amma bu problemlərə hamısını hər etmir. Bu iqtisadiyyatın qaçılmaz çöküşünü, tənəzzülünü axı ertələmiş olmur. Əgər bu qədər adam iş yerinə çıxmayacaqsa, nə baş verəcək? Bu qədər adamların siz ehtiyacını necə ödəyəcəksiniz, hansı pulda ödəyəcəksiniz, hansı formada? Dediyim kimi, bu heç vaxt ağlımıza gətirmədiyimiz bir situasiya yaranıb və bu hökumətin demokratik olub-olmamasına asılı, onun hakimiyyətə necə gəlibəsinə asılı olmayaraq, seçki ilə yoxsa atasından hədiyyə kimi fərq etməz. Bugün bu dövlətə rəhbər lazımdır, hökumət lazımdır. Millətə sahib çıxmaq lazımdır, izah etmək lazımdır. Bugün dövlət başçıları, hətta mən sizə o gün göstərdim, Dünya Səhiyyə Təşkilatının direktoru, o qədər mühüm bir şəxs, özü əllərini yurdu və buna Safe Hands Challenge, yer gəlmişkən Safe Hands Challenge bu tweet indi də davam edir və siz də öz videolarınızı düzəldib həmin tweet altında paylaşa bilərsiniz ki, əli yumaq necə lazımdır? Bəli, biz uşağa öyrədirsən ki, əli necə yumaq lazım? Xeyr, bugün həqiqətən də bu sadə bir yoldan onun qarşısını almaq, çünki bu virus həm də təmas vasitəsilə bizim üstündə qala bilir və bizi yoluxdura bilir. Bugün adamları evdə saxlamaq asan bir şey gələ bilir. Xeyr, bu həyatı xilas etməkdən ötürüdür. Ölümlər olması qaçılmazdır. Və mən burada spekulasiya etmək istəmirəm ki, nə qədər olacaq, gözlənti nədənim, Azərbaycanda bu nə qədər. Amma sən adamlara reallığı göstərməlisən və ortaya çıxan yeni problemlərlə bağlı problemləri həll etməyə çalışmalısan. Hökumət bundan ötürü lazımdır, idarəçilik bundan ötürü lazımdır. Və əgər bugün Səhiyyə Naziri tanışmayacaqsa, mənə o Səhiyyə Naziri mənim nəyimə gərəkdir? Və əgər mən bugün prezidentimi danışan görmürəmsə, iş başında görmürəmsə, onun səhər saat 9-da iş yerinə gəlib idman etməsi, akrobatikalə məşğul olması mənim nəyimə lazımdır? Bugün millətə sahib çıxmaq lazımdır və külli miqdarda meydana çıxan yeni problemləri həll etmək lazımdır. Təəssüflər olsun ki, biz saatları, günləri qaçırmaqdayıq. Bu bizim bizim üçün, bizim gələcəyim, bizim vətəndaşlarımız üçün, bizim gənclərin, bizim nənə-babalarımız üçün çox katastrofik, faciəvi nəticələr gətirib çıxara bilər. Mən bunu panika yaratmaq üçün demirəm, bu bir reallıqdır və bütün dünyada adamların, hökumətlərin, millətlərin həyatını dəyişməyə məcbur edən bir reallıqdır və bugün biz bir yerdə olmalıyıq. Bir icma olaraq başa düşməliyik ki, bu qlobal pandemiyadan hamımız bacardığımızı etməliyik ki, bu situasiyanı, bu problemi, bu krizi arxada qoyaq və rahat nəfəs alaq. Və vəziyyətə prezident nəzarət edir deməklə heç nə dəyişmir. Çünki vəziyyət özü dəyişir. Hər an, hər saat dəyişməkdədir. Və biz doğrudan da dövlət başçılarını iş başında görməliyik. Bu problemlərin yığılıb qalmasına şərait yaratmaq yox, onları yarandıqca həll etmə etdiyini görməliyik. Bu bizim haqqımızda. Hər bir vətəndaşın haqqıda. Özünüzə müğayət olun. Azərbaycanınızı Allah hifz etsin. Sabahdək.